Salam hörmətli planetçilər. Deməli, məlumat indi daxil olduğundan dərhal istədim sizə bu barədə məlumat verim. Deməli, AX tokenlərimizi qəbul edə bilərik artıq. Yəni bildiyiniz kimi 20X-i bu baş verməlidir. Və bunun üçün artıq biz token ünvanımızı da aktiv etməliyik. Deməli, gördüyünüz kimi ə planetin öz səhifəsində paylaşılıb ki, yəni ə, planet platformasında baş verən alqı-satqıların hamısı deməli IX tokenlər ilə baş verəcək ə, və bunların hər biri Polygon mannet şəbəkəsi vasitəsi, vasitəsilə olunacaq və Biz artıq tokenləri payladığımızdan siz cüzdanınızda token adresinizi, yəni ünvanınızı yerləşdirməlisiniz və aktivlərinizi qəbul etməlisiniz. Yəni qeyd etdim ki, token bu da bir, ə, yəni səhəm növüdür. Deməli bu səhifədən siz necə qeydiyyatdan keçməli olduğunuzu göstərilib. Qeydiyyat dəyəndəki, yanəki yəni sadəcə olaraq MetaMask-da biz token ünvanını dəqiq yerləşdirməliyik. Və həm bu səhifənin linkini, həm də bu ünvanı, yəni token ünvanını mən videonun aşağı, aşağısında YouTube-da olan məlumat paneli ndə yerləşdirəcəm, yəni bunu da bilin. Deməli, bunu kopyalayırıq nəyə görə? Deməli, biz burada nə etməliyik? Daxil oluruq accountumuza MetaMask və burada görürsüz import token. Ə, yəni tokenləri daxil edin. Sonra burada gördüyünüz token ünvanını hansını ki mən kopyalayıram açılan səhifəmizdə token unvanına yerləşdirməliyik. Deməli token simvolu AXT olmalı və 18 və daxil etməliyik ki, artıq sonra çox asanlıqla görürsüz, burada yazılıb 0 AXT. Və tokenlərimiz də inşallah sabah bura daxil olmalıdır. Deməli mən burdan çıxıb daxil olacağam indi MetaMask-a və bu mənim MetaMask-da olan yəni səhifəm, gördüyünüz kimi, poloqona qoşuludur. Və burada qeyd olunduğu kimi, debit tokenə düyməsini tıklayırıq və kopyaladığımız ünvanı adres tokenə, yəni token ünvanına daxil edirik. Aha, keçib yoxlayaq. Burda göstərilən ünvanla verdi ya yox. Mhm. Əsas son, deməli, bu övüşü dəqiqdir. Sonra deməli bura simvolu daxil edirik. Artıq özü daxil oldu mexaniki olaraq. Və göy xananı tıklayırıq, təbəvit token. Yəni əlaqə edirik. Hə. Kösləyək. Deməli, pisəm əlavə olundu. Bu qədər. E, yəni bunun da üzərinə tıqlayanda artıq bizim e, Polygon sistemimizdə AX tokenləri qəbul etmək üçün ünvanımız da aktiv oldu. Yəni çox asan bir prosesdir. Yenə dediyim kimi linki də ə, tokenin ünvanını da YouTube-da məlumat panelində yerləşdirəcəm.